Əziz gəncəlilər, Gəncə şəhərində doğma çay Azərçay ilə möhtəşəm Novruz Festivalı. 20-26 mart aralığında Azərçay Novruz Festivalı ilə baharın gəlişini qeyd edin. Festival boyunca müxtəlif oyunlar, şoular, əyləncəli güşələr, yarışmalar, sürpriz hədiyələr və bayram afavası sizi gözləyir. Gəlin baharın gəlişini doğma çay Azərçay ilə qeyd edək. Ünvan: Gəncə şəhəri, Gəncə qalasında.